Durduğumuz yer Hocaevent rayonunun Edirli kendiydi. Sonra da Ağbulaq kendi. Qəhrəman Azərbaycan ordusu qədim Azərbaycan torpağını işğalçılardan azad edir. Burada döyüşlər gedir. Vuruşaraq, döyüşərək düşməni öz doğma torpaqlarımızdan qovmuş. İşgal altında saxlayan mənfur düşmən bir daş daş da qoymur. Görün yollar nə gündədir. Asfalt görmür bu yollar 30 il ərzində. Onların bütün təbliğatı yalan. Bütün tarixi saxtadır. Özlərini dövlət adlandırırlar. Dırnaq arası, arçaq dövlət. Cəhənnəmə get. Dövlət idisəm. Və niyə daş-daşda qoyul? Çünki bilirlər ki, torpaq onların torpağı deyil. Torpaq hazır.